Oban elin, baldan şirin, ana dilin var qəlbimdə bir diləyim. Yaşa var ol Azərbaycan. Nə gözəldir oban elin, baldan şirin, ana dilin var qəlbimdə bir diləyim. Yaşa var ol Azərbaycan. Mən borcluyam sənə bir can, lazım olsa o da qurban. Bütün cahan sənə heyran, odlar yurdum Azərbaycan. Azərbaycan, qəlbimdə sən hər bir zaman. Azərbaycan, sənə qurban olsun bu can. Azərbaycan, ayrılar mı könül candan. Azərbaycan, yaşa yaşa. Sonuncu və ən böyük çıxışlarımızdan biri olacaq və artıq bizim komandanın bir hissəsi buradadır və bizim bu komandaya ilk öncə öz təşəkkürümü bildirirəm. Eləcə də bizi dəstəkləyən bu komandanın digər üzvlərinə və bizi dəstəkləyən Aqsafa cəmaatına, Aqsafa sakinlərinin hər birinə öz təşəkkürümü bildirirəm. Birinizi bugün saat 3-dən 5 arası keçiriləcək. Hər birinizi bugün saat 15.00-dan 17.00 tarix arasında dəvət edirəm. Hər birinizi məni dəstəkləmək üçün bu görüşdə iştirakınızı göstərirəm. Təşəkkür edirəm hər birinizə. Sağ olun. İqtisadi seçki dairəsinə daxil olan 29 kənd və qəsəbədə 30 çıxışımız olub. Və bugün az öncə qeyd elədiyim kimi ən böyük çıxışlarımızdan biri olacaq. Və mən inanıram ki, öz gələcəyinizi biz gənclərə etibar edəcəksiniz. Sizin gələcək gənclərlə gələcək. Bir dəqiqə mübarək. Kadromuz Elşən Orucru öndə gedən çox savadlı bir mütəxəssisdir. Öz gücünə yüksəlişdir o. O istəyir ki, bu yaşadığı müddətdə elinə obasına kömək eləsin, xeyir versin, müəyyən problemləri rəhbərlik qarşısında qoysun, onun icrasına nail olsun. Uşaqlar, mən təbliğat eləmirəm sizi, özünüz oyanın, balaca döyüsünüz, öz kadrolarınızı, özünüzün kürü seçin, qoy hər gün, hər həftədə bir dəfə Elşən gəlir, burada buraları qazanacaq, baxacaq, problem nədir, çatışmamazlıq nədir, elə döymü? Laf yaxşı, laf yaxşı. Mən fəxr eləyirəm kadrlarımıza. Ən çox da Elşən kimləri, Elşən burada az döyük, bizim kadr sağlam, burada sağlam uşaqlarımız, gənclərimiz var. Elşənə mən dərs keçmişəm, Elşən həməşə öndə gedər, həməşə tərbiyyəçilərinin sözünü eşidər, həməşə tərəfləri yerinə yetirən bir oğlan olubdur. Gün o gün olduğu üçün Elşən o əməyinə nail olma səviyyəsinə gəlib çatır. Onu dəstəkləyir, xeyirini də görür. Kənddə orta təhsil almışam, eyni zamanda burada böyüyüb boya başa çatmışam. Sizlərin hər biriniz məni çox gözəl tanıyır. Sizin yaşadıqlarınız, hər bir çətinlikləri mən yaşamışam və hiss etmişəm. Buna görə də millət vəkilliyinə namizədliyimi irəli sürmüşəm ki, həmkətlilərim yaşadığı çətinlikləri birlikdə həll edək çiyin-çiyinə. Hər birinizə, mənə dəstək olduğunuza görə bu yolda təşəkkür edirəm. Çox sağ olun. İnanıram ki, gələcəyinizi biz gənclərə etibar edəcəksiniz. Sizin gələcək gənclərlə gələcək. Baş əyərəm, ey vətən
Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir. Düşen çehden